Adam var özü namaz kılmır. Bəzi namaz kılmayanlar var, səfalı adamlardır. Ürəkləri nuranidir. İndi nəsə başa düşməyib, kılmayıb, inşallah kılacaq. Amma nuraniliyi bundadır ki, deyim, mən eləyə bilmirəm, amma eləyənə dəyər verir. Deyib, bu ibadət eləyən adamdır, bu dəyərə, hörmətə layiqdir ki, əhsən vallaha səcd eləyir. Bunlar hidayət olunlar. Amma bəzi namaz kılmayan var, namaz kılan görəndə gözündən düşür. Deyib, vay, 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 səviyyəsiz adamdır, bu namaz kılır. Mən görmüşəm həyatımda belə adamlar və Quranda bunlar haqda danışır. Siz də görmüşsünüz yəqin. Ona görə də bəzi namaz qılanlarda natamamlıq kompleksi yaranır. Başlayır namaz qılmağını gizlətməyə ki, vay mən də səviyyəsiz bilən sayılaram cəmiyyətdə. Bilən mən elitadan hesab olunmaram, mən namaz qılıram biraz ayıbdır. Bu fikri təlqin edirlər cəmiyyətə. Bu da iki yoldan birini seçir mümin. Ya namaz qılmağını gizlədir, ya da başlayır sübut eləmək ki, yox mən səviyyəsiz deyiləm və gülünc vəziyyətə qalır.